heç bilməzdim daşım belə ağırdır. Bəxtim belə biçarədir, fağırdır. Gedəcəyəm, göylər məni çağırdı. Daha yerdə gəzmək olmur, əzizim. Bu məşhur misraları təsadüfən xatırlatmadıq. Poeziya ümanında hər zaman sevgi ilə coşub çağlayan, həzin misraları ilə könüllərə sığal çəkib ruhları oxşayan, yaddaşımıza əbədi köçən misraları ilə musiqimizdə ayrıca bir dünyası olan, sevilən xalq şairi Vahid Əzizin bugün doğum günüdür. Doğum gününün sevinci ilə qol boyun olan şair, təsiratlarını yeniçək azla bölüşüb. Yaşdan və yaşlanmaqdan qorxmayan şair, özünün təbirincə desək, 76-nın kürəyini yerə vurdu. Xumar çeşmə salma məni bu hala. Başındakı yarpızlardan ayıbdı. El içində gəzmək olmur qol-qola tənhalardan, yalqızlardan ayıbdı. Yaxşıyam, 76 yaşın kürəyini qoydum yerə, keçdim 77-yə. Həyatda varamsa deməli yaxşıyam, şükür Allaha. Əsas odur ki, övladlarım yanımdadır, nəvələrim yanımdadır, doğmalarım yanımdadır. Çox istədiyim adamlar yanımdadır. Bu böyük şeydir. Bugün günü yola verirəm, daha doğrusu yola vermək yoxdur. Səhər-səhər efirdə oldum televiziya kanalında. Çoxlu zəhlər gəlir. Və ilbəil yaşım artdıqca mənə gələn təbriklərim də sayı çoxalır. Görürəm ki, məni doğrudan çox istəyirlər. Həyatım boyu çətinliklərim də olubdur, xoş günlərim də olubdur. Qazancım da çox olub, itirdiklərim də çox olub. Və mənə belə gəlir ki, mənim itirdiklərim də mənim qazancımdır. Ona görə ki, əgər o mənə qismət deyilmişsə, getməliymiş. Amma mən onu zorla saxlasaydım, təbii ki, o mənə ziyan gətirə bilərdi. Odur ki, mənim itirdiyim də mənim qazancımdır və peşman deyiləm. Peşman deyiləm. O məsələ ki, mənim yaxşı işlərim çox olub, yoxsa pis işlərim çox olub, sababım çox olub, yoxsa günahım çox olub, onu mən də deyə bilmərəm. Məndən sonra mənim haqqımda nə danışacaqlarsa insanlar, onların danışdığına nəticəyə gələ bilərlər ki, Vahid Əziz yaxşı adam olub, yoxsa pis adam olub. Amma mən çalışmışam, yaxşı adam olub, çalışmışam. Əsas, mənim xoşbəxtliyim orada olub ki, və mən buna görə özümdən razıyam ki, paxıllığım yoxdur, zərrə qədər paxıl deyiləm, zərrə qədər xəbis deyiləm, zərrə qədər xəsis deyiləm. Və yeganə mənim özümdən xoşum gələn bir cəhətim budur ki, bu keyfiyyətlər məndə yoxdur. Bu belə, o ki qaldı, həyat belədir ki, yaşdan xoflanmıram, gəlmişik, getməliyik. Və gəldiyimiz günü getməliyik. İsa Peyğəmbər çarmıxa çəkiləndə anası onun ayaqlarından öpür, başlayır ağlamağa, deyir ki, ana, niyə ağlayırsan, mən atamın yanına gedirəm. Mənə belə gəlir ki, dünyadan keçəndə insan peşman olmamalı. Düzdür, bizə əziyyətli şeydir deyirlər. Amma dünyadan keçəndə insan gedir Tanrının yanına. Amma insan nədən qorxmalıdır? Ondan qorxmalıdır ki, Tanrının yanında o üzü ağ olacaq, yoxsa üzü qara. İnsan mənə elə gəlir ki, insan qara torpağa dəfn olunur, amma Tanrının yanına uzağı getməlidir. Tanrının yanına uzağı gedə bilən insan xoşbəxt insandır, gedə bilməyən insan bədbəxt insandır. Büyükü gün ola bilər ki, şeir yazılar. Elə olur ki, aylarla şeir yazmıram, elə olur ki, illərlə yazmamışam, 27 il yazmamışam. Bəlkə bir gün nəsə yaza bilərəm. Yəni o ilham pərisinə gətirməyindir. Bəlkə ilham pərisi gəldi, yada saldı məni. Təbrik eləməyə gəldi. İnsanlar təbrik edirlər, amma ilham pərisi hələ gəlmir. Təbrik eləmir, yəqin ki, axşam üstü gələr, təbrik eləyər. Ola bilər ki, nəsə yazaram. Mən sizin o iyun ayında dediyiniz tədbirdə iştirak etdim. Orada mərkəz komitədəydim. Açılışda? Yox, ikincidir, yayda, iyun. Ha, yayda, bəli. İyunda mərkəz komitədəydim, onda buradaydım. Və bir şey yaxında dayanmışdım. Və siz deyəndə ki, ata vəsiyyəti, mən kövrəldim, ona da bir şey yazmışam. Amma bax, çap eləyəcəm. Sağ olun.